Vitali Balasanyan Qondarma Dağlıq Qaraqabğ Təhlükəsizlik Şurasının katibi vəzifəsindən azad edildi. Bu barədə Xankəndi Terrorçu Rejimin rəhbəri Arayik Arutyunyan fərmanı imzalayıb. Vitali Balasanyanın yerinə isə Ararat Melkumyan təyin edildi. Bundan əvvəl Melkumyan Qondarva rejimin Milli Təhlükəsizlik Xidməti direktorunun birinci müavini vəzifəsini icra edib. Siyasətlər verilən qərarın Vardanyanın gəlişi ilə izah edərək bildirilir ki, artıq separatçılar arasında ikiyə bölmə halları müşahidə olunmaqdadır. O da qeyd olunur ki, beynəlxalq dəstək axtarışları ilə nəticə vermədiyindən daxili qarşıdurmalar dərinləşir.